Xüsusi təhlükəli xəstəliklər üzrə böhran vəziyyətinin idarə olunması üçün ixtisaslaşmış əməliyyat qruplarının assosiativ simulyasiya təlimi təşkil edilib. Təlim Qida Təhlükəsizliyi Agentliyi və Kənd Təsərrüfatı Nazirliyinin birgə təşkilatçılığı ilə keçirilib. Məqsədisə yüksək patogen quş qripi, dabaq və quduzluq xəstəlikləri baş verdiyi halda ölkədə böhran vəziyyətinin idarə olunmasından və buna hazırlıq səviyyəsinin yüksəldilməsindən ibarətdir. 2 gün davam edən tədbirin ilk günündə masaüstü təlimlər keçirilərək İştirakçılara nəzəri biliklər verilib, qrupların bölgüsü aparılıb və ümumilikdə ilkin hazırlıq işləri həyata keçirilib. Tədbirin ikinci günündə isə əsas simulyasiya təlimləri keçirilib. Qida Təhlükəsizliyi İnstitutunun 3-cü biotəhlükəsizlik səviyyəli səyyar laboratoriyalarının 3-ü də iştirak edir. Burada laboratoriyalar ixtisaslaşaraq hər biri bir xəstəlik üzrə müayinə aparılır ki, bioloji təhlükəsizlik tələbləri gözlənilsin. Eyni zamanda müşahidələrin aparılması üçün, epizootoloji monitorinqlərin keçirilməsi üçün bugün dronlardan istifadə olundu və dron vasitəsilə toplanmış informasiya birbaşa qida təhlükəsizliyi informasiya sisteminin tərkibində heyvanların identifikasiya sisteminin xəstəliklərin idarə olunması modulu informasiya mərkəzinə daxil oldu ki, bunun köməyi ilə artıq karantin tədbirlərinin proqramlaşmış şəkildə avtomatik olaraq müəyyənləşdirilməsi, əraziyə məhdudiyyətlərin qoyulması və s. həyata keçirildi. Təlimdə xəstəlik baş verdiyi şərti ərazidə epizootoloji monitorinqlərin aparılması, diaqnostik material nümunələrinin səhra şəraitində 3-cü biotəhlükəsizlik səviyyəsinə malik laboratoriyalarda analiz edilməsi, epizootiya ilə əlaqədar peyvəndlənmə və baytarlıq sanitariya tədbirlərinin icra olunması prosedurları sınaqdan keçirilib. 2 gün ərzində görülmüş nəticəsi onu göstərdi ki, ölkəmiz həm laboratoriya potensialı nöqteyi nəzərindən, həm kadr hazırlığı baxımından, həm də digər texnik hazırlıqlar baxımından hər 3 xəstəliyin aşkarlanması, ləğv olunması və ona qarşı mübarizə tədbirlərinin təşkil olunmasında bugün hazırdır. Qeyd edək ki, təlimlərdə istifadə olunan Qida Təhlükəsizliyi İnstitutunun 3-cü biotəhlükəsizlik səviyyəli səyyar laboratoriyalara virusoloji və bakterioloji müayinələrin aparılması üçün tam təchiz edilib və bilavasitə xəstəlik ocağında qısa müddət ərzində quraşdırılmaqla xüsusi təyinatlı müayinələrin aparılmasına imkan verir. Laboratoriyaların tətbiqi regionda müxtəlif zoonoz xəstəliklərin yayılması riski olduğu indiki şəraitdə qısa müddət ərzində xəstəliklərin aşkarlanmasına imkan yaradır ki, bu da yüksək hazırlıq səviyyəsi hesab edilir.